Vaxtınız xeyir, hörmətli tamaşaçılar. Sizi TV1 kanalından, ədəbi söhbət verilişindən salamlayırıq. Verilişimizin bugünkü qonağı siyasi elmlər üzrə fəlsəfə doktoru, Ərciyəz Universitetinin professoru Qafar Çaxmaqlıdır. Qafar Çaxmaqlı ilə bugün söhbətimizdə qonağımızın Türkiyədə qazandığı təcrübədən, Azərbaycan və Türkiyənin akademik mühitindən, Türk dünyasının ortaq dəyərlərindən, eyni zamanda ermənişünaslığın elmi istiqamətlərindən söhbət edəcəyik. Qafar müəllim, xoş gəlmisiniz. Hoş gördük. Çox minnətdaram ki, məni dəvət etmisiniz. Qafar müəllim, siz dediyimiz kimi uzun illərdir ki, Türkiyənin Ərciyəz Universitetində fəaliyyət göstərirsiniz, oranın professorusunuz. Belə bir sualla başlamaq istəyirəm. Kənardan baxanda Azərbaycanın daha aydın görmək mümkün olurmu? Bilirsiniz, mən çox vaxt kənardan baxmıram. Azərbaycana tez-tez gəlirəm. Ona görə müqayisə aparmaq imkanlarım da geniş olur. Həm burada, həm orada. Şübhəsiz ki, Türkiyədə uzun müddət qaldığım dövrlərdə Azərbaycana maraq, Azərbaycanda gedən proseslərin incələnməsi, yəni kənar bir baxış formalaşır. Şübhəsiz ki, bu mənada Azərbaycan hər yerdən gözəl görünür. Hər yerdən Azərbaycan doğmadır, bizim vətənimizdir. Və bu vazkeçilməz bir istəkdir ki, Azərbaycanı həmişə biz sevgi ilə, həsrətlə xatırlayırıq. İndi Türkiyə nə qədər doğma yer olsa da, Türkiyə nə qədər qardaş bir ölkə olsa da, Azərbaycan üçün həmişə darıxırıq. Azərbaycanın hər xırda uğuru bizim üçün çox müqəddəs bir şeyə çevrilir. O yüzden dediyiniz sual belədir ki, yəni kənardan baxmırıq. Yəni Türkiyədə kənar deyil. Türkiyədə elə Azərbaycanın özüdür. Azərbaycan kimi bizim üçün müqəddəs yerdir, doğma diyardır. Nə gözəl. Qafar müəllim, istəyirəm ki, ilk öncə Türkiyədəki fəaliyyətinizdən bağlı söhbət eləyək. Ərciyəz Universitetində Erməni dili və kültürü kafedrasının başqanısınız. Oradakı fəaliyyətinizdən bağlı nə deyə bilərsiniz? Ermənişünaslığın hansı istiqamətlərini araşdırırsınız? Bilirsiniz, mən ermənişünas kimi Sovet dövründən yəni maraq dairəm olduğuna görə ermənilərin Azərbaycana qarşı, Türkiyəyə qarşı fəaliyyətlərindən xəbərdar idim. Bu o zamanlar idi ki, bir çox insanların bundan xəbəri yox idi, bilmirdilər və mən bir ermənicə qəzetdə işlədiyimə görə daha çox maraq dairəmdə idi və erməni dilini bildiyimə görə ermənilərin yazıçılarının, şairlərinin əsərlərinə bələd idim. Onların yazdıkları bizə qarşı və bizim Azərbaycan xalqına, Türkiyəyə qarşı yazdıkları kitablardan da, yəni ayrı-ayrı fikirlərdən də xəbərdar olduğuma görə sonradan özümü belə hesab elədim ki, bu sahədə yəni müəyyən çalışmalar aparmaqla yəni bir şeyə nail ola bilərəm, daha çox fayda verə bilərəm və 90-cı illərdə də bir qəzetçilik fəaliyyətim olub mənim, bir neçə qəzetin redaktoru olmuşam və nəhayət mən erməni məsələsi üzərinə, yəni erməni məsələsi ilə bağlı həqiqətlərin ortaya çıxmasında mətbuatın rolu adlı bir dissertasiya müdafiə elədim və bu dissertasiyanı müdafiə eləyəndən sonra bütün yaradıcılığımı, bütün yəni fəaliyyətimi bu sahəyə həsr etdim və şübhəsiz ki, bir ermənişünas kimi yetişmək üçün çoxlu oxumaq lazımdır və təbii ki, erməni dilini mükəmməl bilmək gərəkdirir və erməni dilini bildiyimə görə də Türkiyədən dəvət aldım və Ərciyəz Universitetində 2010-cu ildə bir erməni kültürü bölümü quruldu. Erməni dili və kültürü bölümü daha doğrusu. Belə bir bölüm quruldu və ora fəaliyyətə başladım. Demək,
mənim fəaliyyətimin orada iki istiqaməti var əslində. Bir tədris, yəni tələbələri yetişdirmək, ora qəbul olan tələbələri bir erməni dilini bilməklə erməni məsələsinin ən müxtəlif sahələrini araşdırıb ortaya yeni şeylər qoymaq. İkinci tərəfdən də araşdırma alanı, yəni araşdırma deyincə bunu da etmək üçün dil bilgisi lazımdır. Dili bilmədən bu araşdırmaları aparmaq mümkün deyil. Və mən deyim ki, erməni qaynaqları çox zəngindir və bu qaynaqlara ulaşmaq üçün yalnız çağdaş erməni dilini bilmək kifayət eləmir. Yəni deyək ki, Sovet hökumətindən əvvəl olan dil fərqli dildir. Biraz daha irəli əsrlərə getsən daha fərqli dildir və ermənilər öz dillərini, erməni dilini ən qədim zamanlardan başladırlar, amma əslində yazı dili olaraq 5-ci əsrdən ortaya çıxan dildir. O, yəni qrabarca olan dil, o da çağdaş erməni dilindən tamamilə fərqli bir dildir. Yəni bu dilləri bilmək və bu dildə yazılan əsərləri oxumaq və bizim özümüzə lazım olan şeyləri götürmək, araşdırmaya daxil eləmək artıq o peşəkarın işidir. Bu günə qədər mənim bax ki, bu sahədə 20-dən çox kitabım çıxıb. Yəni sırf bu məsələ ilə bağlı. Mən başqa sahələrdən az məşğul oluram, amma yəni bu mənim yəni alanım olduğuna görə mən buna önəm verirəm. 20-dən çox kitabım çıxıb Türkiyədə və Azərbaycanda, hətta ingilis dilində kitabım çıxıb. Yəni bu alanda fəaliyyətimi davam etdirirəm. Pedaqoji fəaliyyətinizi dediniz. Mən istəyərdim bir müzakirə aparaq. Ərciyəz Universitetində nə qədər tələbə ermənişünaslıq ixtisasına sahib olur və yaxud erməni dilini öyrənir? Gilə xanım, bilirsiniz, yəni siz təsəvvür eləyin ki, bir fakültədir, yəni Azərbaycandakı universitetlərdən birində, deyək ki, Dillər Universitetində İngilis dili fakültəsi. Yəni bax belə bir forma fikirləşin. O fakültəyə qəbul baş verir. Bizim bəlli bir kontenjan var, yəni sınır var. 30 nəfərə qədər tələbə alına bilir. Bəzi hallarda ilkin olaraq siyahıda 25 nəfər olsa da sonra davam eləyənlərin sayı azalır. Yəni ayrı-ayrı illərdə pandemiya dövründə bizim öyrəncilərin sayı az idi. Amma elə vaxt olub ki, biz 18 nəfər, 20 nəfər məzun vermişik. Ölkənin, Türkiyənin müxtəlif yerlərindən, hətta Azərbaycandan da tələbələrimiz olub, Rusiyadan tələbələrimiz olub erməni dili bölümündə. Yəni 4 il ərzində bu tələbələr həm erməni dilini, onun qrammatikasını, morfologiyasını, erməni tarixini, erməni kültürünü, ermənilərlə bağlı hər şeyi öyrənirlər. Ayrı-ayrı fənlərdir. Yəni sırf ermənilərlə bağlı olan bir məsələdir. Yəni bu da yəni imkan verir ki, 4 il ərzində bu tələbələr yetkin bir öğrenci olarak, bir mezun olarak yiyələnsinlər və davam eləsinlər. Türkiyədə 2 yerdədir belə bir Başqa universitetlərdə varmı? Var. Ankara Universitetində də var. Daha öncə Ankara Universitetində yüksək lisans və magistratura səviyyəsi idi. Amma lisans səviyyəsində də artıq onlarda da məzunlar verirlər. Və bizdə də həm lisans səviyyəsində, həm yüksək lisans səviyyəsində məzunlarımız olur. Türkiyədə deyək ki, dil sınavları var, imtahanları var. İmtahanlara girib qazanırsa, yəni deyək ki, dövlət qurumlarına işə almaq imkanları var. Tez-tez Türkiyədə elanlar olur. Həm
İletişim Başkanlığına, həm Xarici İşlər Nazirliyinə, Savunma Bakanlığına falan belə Yəni yerlər olur və başarılı olanlar da var. Orada çalışan bizim məzunlarımız da var. Ayrı-ayrı qurumlarda, dövlət qurumlarında var. Digər bir kəsim də araşdırma alanına yönəlir. tədqiqata. Tədqiqat aparmaq üçün ölkənin müxtəlif yerlərində dili bildiyinə görə arxivlərdə işləyir. Bələdiyyələrdə yəni belə yerlər var ki, orada da işə götürürlər ki, dili bilsin və o yəni şəhərin, o bələdiyyənin əhatə elədiyi dairədə araşdırma aparsın. Yəni çox vacib, strateji məsələdir. Həm də bunun daha geniş biraz baxsaq, ölkələr arası münasibətlərdə də bu gələcəkdə çox böyük rol oynayacaq. Çünki Ermənistanla Türkiyə arasında 1993-dən bəri diplomatik ilişkilər, diplomatik münasibətlər yox idi. İndi yavaş-yavaş sərhədlərin açılması, diplomatik münasibətlərin qurulması prosesi başlayandan sonra diplomatiya sahəsində də erməni dili bilən mütəxəssislərə ehtiyac olacaq. Təbii ki, onda bizim bölümün də önəmi artacaq. Qafar müəllim, ən vacib sual vermək istəyirəm. Bu ixtisası oxuyan sizin universitetə erməni tələbələr daxil olurlarmı? Bir nəfər olmuşdu, o da yarımçıq buraxdı. Yox, yəni bizim yəni biz Ərciyəz Universitetinin erməni dili kültürü bölümü Türkiyə üçün türk mütəxəssislər, erməni dilini bilən mütəxəssislər hazırlayır. Bu erməniləri hazırlamağın bir anlamı yoxdur və ona mən də Türkiyədə müsahibələrimdə də bir dəfə demişəm ki, ermənilərin burada gəlib bu bölümdə oxumasının elə bir anlamı yoxdur. Onlar onsuz da öz dillərini bilirlərsə, gedib öz araşdırmalarını Ermənistanda ya başqa yerlərdə apara bilərlər. Bu Türkiyə üçün mütəxəssislər hazırlamaqdır. Eyni cürə də Azərbaycanda deyək ki, bizim Bakı Dövlət Universitetində, Xarici Dillər Universitetində olan hazırlıq kursları var. Mən belə bilirəm ki, yəni belə bölümlər var. Yəni həftədə bir dəfə, 2 dəfə də olsa dərslər keçilir. Bu Azərbaycanlı tələbələr üçündür. Başqa tələbələr, başqa millətdən olan tələbələr üçün deyil. Bəli. Qafar müəllim, Türkiyə və Azərbaycan bildiyimiz kimi eyni mədəni kökləri paylaşır. Sizcə bu iki ölkənin intellektual və akademik mühitinin fərqləndirən əsas cəhət nədir? Önəmli fərq yoxdur. Əslində önəmli fərq yoxdur. Kalitə fərqi ola bilər, yəni keyfiyyət fərqi ola bilər. Yəni bizdə tutaq ki, bir elm sahəsində yetişən mütəxəssis Sovet dövründə daha dərin biliklərə malik adamlar, altyapısı güclü olan bir yapıya sahib idi. Amma Türkiyədə ayrı-ayrı sahələr üzrə ixtisaslaşır. Yəni deyək ki, tarix alanını götürsək, tarix sahəsini götürsək, tarix sahəsində bir mütəxəssis bütün dövrlərin tarixini öyrənə bilməz və ona görə də məhdudiyyət qoyulur. Deyək ki, Osmanlı dövrü tarixçisi ilə Cumhuriyyət dövrü tarixçisi ayrı-ayrı vaxtlarda yəni hər şeyi öyrənə bilməzlər. Yəni onun öz sahəsi var, bunun öz sahəsi var. Bu da mən dediyim o keyfiyyət məsələsindən bağlıdır. Yəni o daha keyfiyyətli olur. Müəyyən bir alanı, müəyyən bir sahəni götürüb onu daha dərindən incəliyinə qədər öyrənmək və araşdırmaq mümkündür. Əgər onu
yaysan, geniş bir yani dövrlərə yaysan, yani onun içerisinde itib qalarsan. Bizdə amma diye tarixçiyəm, nə tarixçisən soruşanda bəzən deyir ki, mən bütün dövrləri bilirəm, hər sahəni bilirəm. Bəli. Hər sahəni bilmək mümkün değil. Yani bir sahədə Daha çox ixtisaslaşdırmaq daha doğrudur. Bu fərq var Türkiyədə. Türkiyədə yani alanını o mütəxəssislər mükəmməl bilirlər və bu da mənə elə gəlir ki, doğru yanaşma ola bilər. Bəli. Qafar müəllim, Türk dünyasının ortaq dəyərləri bugün ən çox danışılan mövzulardan biridir. Necə düşünürsünüz? Türk dünyasının birlik ideyasını daha real göstərən hansı dəyərlər var? Daha doğrusu hansı dəyərləri müşahidə edirsiniz hal-hazırda? Bilirsiniz, ən ortaq dəyər dildir. Türk dillərinin hamısının feilləri eynidir. Yəni kəlmələr fərqli ola bilər. Hətta ləhcələrdə belə Azərbaycanın özündə ayrı-ayrı ləhcələrdə bəlli bir kəlməyə bir başqa söz deyir, başqa söz deyir. Bunları hamısını birləşdirən feillərdir. Bütün Türk dillərində feillər eynidir. Yəni o ən böyük dəyərdir və mən bu düşüncədəyəm ki, ortaq Türk əlifbası bizi birləşdirən ən böyük dəyərlərdən biri olacaq. Onu da artıq üzərində durulub və artıq belə bir qərar da alınıb və ortaq əlifba var. Bilirsiniz ki, bu ortaq əlifba ilə bağlı çox böyük Latın əlifbasına keçidlə bağlı çox böyük mücadilə olub. Yəni nə qədər insanlarımız qurban gedib. Bu yaxınlarda 1926-cı il qurultayının 100-cü ilini həm Azərbaycanda, həm böyük səviyyədə keçirilir. Türkistan coğrafiyasında keçirdik. Mən bir kitab tərcümə eləmişdim Rusçadan Türkçəyə. Rus alimləri idi. O kitabın adı Rusça Repressirovanная Türkologiya kitabıydı. O kitabı mahv edilmiş Türkoloji adından Türkçəyə tərcümə elədim. 10 il bundan qabaq o da Türkiyədə çap olundu və çox yaxşı qarşılandı və orada bizim bu insanların başına gətirilən müsibətlərin tutanaqları idi, məhkəmə materialları idi və onlara qarşı edilən ittihamlar idi. Yəni biz bu sahədə indi dediyimiz və dəyər verdiyimiz bu ortaq əlifba dediyimiz, dəyər verdiyimiz məsələyə biz qurbanlar vermişik. İnsanlarımız, ən böyük ziyalılarımızı məhv eləyiblər. Ona görə onun üzərində çox doğru olaraq dayanırlar. Amma deyək ki, Türk dünyasının ortaq dil məsələsini də ortaya atıblar. Buna mənim münasibətim tamamilə fərqlidir. Ortaq dil mümkün deyil. Yəni biz deyəcəyik ki, bizim dil daha mükəmməldir. Türkiyə türkçəsi deyəcəklər ki, orada daha yaxşıdır. Özbəklər başqa cür deyəcəklər. Yəni kim çoxdursa, ünsiyyət dili onun üzərində qurula bilər. Bu da Türkiyə türkçəsidir. Türkiyə türkçəsini ortaq ünsiyyət dili kimi qəbul eləyə bilərik. Yoxsa bu dillərdən ibarət ortaq bir dil, yapay bir dil, yəni süni bir dil düzəltmək effekt verməz və bunu ayrı-ayrı bu Türk dilli dediyimiz bu xalqlar biz yəni eyni xalqdır, Türk xalqlarıdır. Bunlar da mənə elə gəlir ki, qəbul eləməzlər. Özbək deyəcək ki, mənim dilim daha mükəmməldir. Qırğız deyəcəkdir, Qazax deyəcək. Belə çıxır ki, ortaq əlifbaya ortaq əlifba üzərində qurmaq lazımdır və bu Latın qrafikalı bir-birimizə bizi yaxınlaşdıracaq, bizi ortaq dəyərlər uğrunda mübarizədə birləşdirəcək və biz dilimizlə buna nail olacağıq. Amma
ünsiyyət dili kimi qabaqlar deyək ki, Sovet dövründə ortaq ünsiyyət dili rus dili idi. Rus dili vasitəsi o da bizim üçün yabancı dil idi, amma Türk dili, Türkiyə türkçəsi yabancı dil deyil. Yəni bizim doğma dilimizdir. Ortaq ünsiyyət dili kimi bunu gələcəkdə o da zaman içərisində olacaq. 1 ilin, 3 ilin, 5 ilin, Müəyyən zaman 10, dilimi 15 ilin. lazımdır bunun üçün. Bəli. Bu zaman içərisində olan mümkündür. Yəni bizi birləşdirən dediyiniz o dəyərlər ki, deyirsiniz, bizi birləşdirən dəyərlər bizim kökümüzdür. Yəni kökümüz birdir, dilimiz birdir, hər şeyimiz birdirsə, demək biz bir amal uğrunda, bir məqsəd uğrunda mübarizə apara bilərik və bu məsələdə də bizim qarşımıza heç bir qüvvət çıxa bilməz. Artıq o devir deyil. Artıq bütün yəni bizim bu xalqlarımız, yəni həm Türkistanda olan xalqlarımız, həm tutaq ki Sibirdə yaşayan türk xalqları, Rusiyanın içərisində olan, Rusiyanın subyekti olan, indi muxtar qurumlar kimi, oblastlar kimi olan xalqlar artıq bilirlər ki, bunlar nəyin uğrunda mübarizə eləyə bilərlər və onun da qarşısını almaq mümkün deyil. Gələcəkdə Türk dünyasının birləşməsindən başqa bir şey ola bilməz. Yəni İstiqamətimiz olmalıdır. İstiqamətimiz olacaqdır. Bəli. Qəfar müəllim, Qafqaz xalqlarının tarixində bu etnik kimliklərin formalaşması biraz mürəkkəb proses olubdur. Erməni etnik kimliyinin formalaşması ilə bağlı müxtəlif nəzəriyyələr var. Məsələn, siz necə düşünürsünüz? Bu prosesi anlamaq üçün hansı tarixi mərhələlər əsas sayılır? Ermənilər özlərini çox qədimə aparmağı xoşlayırlar. Gündə bir, yəni mən də baxıram onların ayrı-ayrı videolar çəkirlər ki, biz dünyanın ən qədim xalqıyıq. Hətta utanmaz bəzən deyirlər ki, Nuh peyğəmbərin övladlarıyıq. Yəni güya ki Ağrı dağında Nuh peyğəmbərin gəmisi olanda o gəmi quruya çıxan momentdə, yəni bir ermənicə kəlmə, hətta Nuh belə erməni imiş kimi belə şeylər deyirlər, amma bunların heç birinin əsası var. Bu xəstə təxəyyülün məhsulu olan şeylərdir. Bunun əsası yoxdur. Ermənilərin bu bölgəyə gəliş, bölgə deyincə, yəni Mesopotamiya ərazisini nəzərdə, Şərqi Anadolu ərazisi nəzərdə tutulur. Qafqaz şübhəsiz ki, Cənub Qafqazın ermənilərə heç bir aidiyyatı yoxdur. Bax, indiki Ermənistan ərazisinin ermənilərə heç bir aidiyyatı yoxdur. Bu sonraki proseslərdir. Amma indi bunu qəbul eləyək ki, tutaq ki, Şərqi Anadoluda bəlli dönəmlərdə ermənilərin olub, knyazlıqları olub. Həm də bağımsız, yəni müstəqil heç bir erməni dövlətindən söhbət gedə bilməz. Yəni erməni dövləti yalnız 1918-ci ildə indiki İrəvan xanlığının ərazisində qurulmuş Ermənistan Respublikasıdır. Bundan öncə ermənilərə aid heç bir dövlət olmayıb. Yəni bu dövlətlər kimdənsə asılı olub, kiminsə vassalı olub, knyazlıq, bəylərbəylik şəklində fəaliyyət göstərib. Amma ermənilərin də kökənindən dediniz, o ermənilərin də kökən olaraq ayırmaq lazımdır. Ermənilər deyək ki, Armeniya coğrafiyasında, Armeniya bir coğrafi termindir, ermənilərə heç bir aidiyyəti olmayan bir yerdir. Necə ki, indi Anadolu deyirik, deyək ki, başqa yerlərə aid eləyirik. Yəni İran coğrafiyası, ya başqa İran millət mi var? Yoxdur. Yəni Armeniya coğrafiyasında da yüzlərlə xalq yaşayır. Xristianlıqdan sonra da burada yüzlərlə Xristian topluluqlar yaşayıb. Onlardan biri Haydır. Haylardır. İndi bizim erməni dediyimiz Haylardır. Amma Armenlər yerin adına görə olan
Ermənilərin ermənilərə heç bir aidiyyatı yoxdur. Bəzi böyük tədqiqatçılar, o cümlədən Fəxrəddin Kırzoğlu tədqiqat aparıb ortaya qoyub ki, bu ermənilərin, erməni dediyimiz o ermənilərin kökənində türklük var. Mənim bu arada xatırladım, mənim bir yazım çıxmışdı. Türk çıxmaq qorxusu adında bir məqaləm yayınlanmışdı. Onu qısa olaraq deyim ki, bir erməni Hovnan Simonyan adında bir erməni, biraz uyanıq ermənidir. Bu Avropa Birliyindən bir grantudur, xeyli miqdarda puldur. Bu da DNT testləri keçirir. Əsas da məqsədi odur ki, erməni olduğuna görə əsas məqsədi odur ki, erməniyə bənzər adamlarda test aparır. Ona deyir ki, sənin kökündə ermənilik var və erməniliyə qazandırmaq istəyir ki, yəni deyək ki, Portuqaliyanın baş nazirinin mavini ya bir deputatı erməniyə bənzəyir. Test aparır, deyir ki, sən ermənisən və erməni lobbisinə qazandırmaq məqsədi ilə bunu eləyir. Avropada təbii ki, bu testlərin Avropa mərkəzli bir layihədir. Bu layihənin ayrı-ayrı yerlərdə, hətta Ermənistanda da bir saf qanlı erməni olması güman edilən bir yeri götürürlər və orada bu testləri aparırlar. Bu testlərin nəticəsi laboratoriyada olduğundan Avropada bunu saxtalaşdırmaq mümkün deyil. Həmin o saf qanlı ermənilərin yaşadığı yerdən çıxan nəticə o olur ki, əhalinin orada yaşayan əhalinin 53%-nin kökəni türkdür. Onu o Hovnan Simonyanı oradan qovurlar ki, sən neyinirsən, bizi türk çıxardırsan. Yəni türk çıxmaq qorxusu adını qoymuşdum. O da bir neçə dildə yayınlandı həmin mənim kitab şəklində. Əslində tam əksi paradoks yaranıb burada. Yəni kökən olaraq istənilən milləti götürsən, onun kökənini araşdırsan, onun genində başqa millətlərin şeyi çıxar. Ermənilərin də indiki Ermənistanda yaşayan erməniləri, Qarabağda yaşayan ermənilərə heç aidiyyatı yox idi. Yəni Qarabağda yaşayan ermənilərin əksəriyyəti erməni deyildilər. Onlar Albanlar idi, Udinlər idi və digər xristianlar idi, erməniləşmişdilər. Eyni kökdən olan adamlar vardı ki, bir hissəsi müsəlmanlaşmışdı, Şahnazarovlar deyək ki, Yeğızavrovlar. Bir hissəsi erməni idi, bir hissəsi Kəmoğludular. Bir nəsil ermənidir, bir nəsil Azərbaycanlıdır. Yəni Qarabağa heç aidiyyat yoxdur. Ermənistanın özündə də bunların kökənində, çünki Ermənistan özü yığma komandadır. Yəni Ermənistan qədimdən burada yaşayan insanların məskəni olmadığına görə Ermənistan dediyimiz bu coğrafiyanın istənilən yerinə gedin, istənilən kəndə gedin, görəcəksiniz ki, bəlkə də 10-15 yerdən, 10-15 vilayətdən insanlar gəlib burada yaşayır. Yığma komanda olduğuna görə onların kökənini də müəyyən eləmək mümkün deyil. Amma ayrı-ayrı dövrlərdə əsas faktor kimi rol oynayan, bunu biz qəbul eləməliyik, ermənilərin əlifbası önəmli rol oynayıb. Ermənilərə aid 5-ci əsrdə, 405-ci ildə indi Mesrop Maştos tərəfindən oluşturulan bir əlifba var və Mesrop Maştosa da aid eləmirlər. İndi son vaxtlar bəzi şübhələr var. Yəni belə bir əlifbanın ortaya çıxması bu milləti kilsə ətrafında birləşdirir. Və kilsə ətrafında birləşdirəndən sonra bunların yazısı, pozusu, ayrı-ayrı şeyləri ortaya çıxıb, əsərləri ortaya çıxıb və davam eləyiblər. O 5-ci əsrdən 12-ci əsrə qədər qravarca yazıb oxumağa başlayıblar. Halbuki o dilin indiki erməni dilinə yaxından, uzaqdan əlaqəsi yoxdur. Yalnız əlifba və bəzi kəlmələrin eyni olduğunu görə bilir. Mən həmin
Qarabarca da bilirəm, yəni onun da tədqiqatını aparıram. Sonrakı dövrlər 12-ci əsrdən 18-ci əsrə qədər ermənilərin ortaya qoyacaqları heç bir əsər yoxdur. Yəni onların bu dövrdə öz dillərini unutduqları zaman hesab olunur və Türk dilində danışmağa başlayıblar. Çünki Osmanlı və Səlcuqluların yəni içərisində yaşadıklarına görə Gilə xanım, ermənilər öz dillərini unudublar və Türkçəni mənimsəyiblər. Yəni bütün hər şeylər, məişətləri də, kültürləri də, indi mətbəxləri də, hamısı da Türk xalqına borcludular ki, Türk xalqından əxs eləyiblər, yaşayıblar. 19-cu əsrdə artıq milliyyətçiliyin yenicə formalaşdığı dönəmdə 19-cu əsrin əvvəllərində yeni ermənicənin formalaşması prosesi başlayıb. O da yenə də yəni Rusiyadan gələn yəni məsələdir ki, təsirlə burada yeni ədəbiyyat formalaşmağa başlayıb və yeni bir dil formalaşıb. Ona da indi biz Aşqarabar deyirik. Bir var Qarabar, bir də var Aşqarabar, yeni ermənicə deyirik. Və formalaşıb. Yəni biz tamamilə erməni millətinin üstündən xətt də çəkə bilmərik. Yəni tarixdə bunların müəyyən izləri də var. Yəni fəaliyyətləri də var. Bunu qəbul eləməliyik. Amma hər cür saxtakarlığın da qarşısını almaq üçün çalışmalıyıq və bizim əsas məqsədimiz də həm Türkiyədə, həm Azərbaycanda məqsəd odur ki, dili öyrənərək ermənilərin etdiyi saxtakarlıqları çıxarıb ortaya qoyaq. Çünki bəzən dünyanın xəbəri olmur. Onlar önə çıxır, misal üçün deyirlər ki, Urartu erməni dövləti idi. Uzun müddətdə belə bir təbliğat gedir. Amma məlum olur ki, Urartunun ermənilərə heç bir aidiyyatı yoxdur. Urartu dili də erməni dili deyil. Urartu dili daha çox Çeçen İnquş dilinə yaxın bir dildir və uzun müddət bu dünya elmində Urartuların ermənilərə aidliyi barədə fikir formalaşıb. Bunu dəyişdirmək üçün biraz gec qalınsa da, amma indi biz bunun üzərinə getməliyik ki, həm də yetişdirdiyimiz mütəxəssislər bu məsələ ilə daha ciddi, bizdən də çox məşğul olmalıdır. Qafar müəllim, çox sağ olun. Çox maraqlı məsələləri qeyd eləyirsiniz. Biraz çox danışdım deyəsən. Əslində çox maraqlıdır. Bizim tamaşaçılar üçün əlbəttə ki, bizim üçün erməni məsələsi həqiqətən bir ağrılı mövzudur. Qarabağ məsələsindən bağlı olaraq. Xüsusən Azərbaycan və erməni mədəniyyəti əsrlərlə eyni coğrafiyada formalaşıbdır. Necə düşünürsünüz? Hansı hallarda söhbət qarşılıqlı təsirdən gedir? Hansı hallarda mənimsəmədən gedir? Və bu məsələdə erməni tərəfi də, bizlər də zaman-zaman emosional danışırıq. Amma hansı metoddan istifadə eləməliyik? Hansı elmi faktlarla çıxış eləməliyik ki, bunları ortalığa qoya bilək, sübut eləyə bilək? Bilirsiniz, ortaq kültür deyə bir şey var. Bu ortaq kültür, misal üçün bu yemək kültürü. Yemək kültüründə bu mənimdir, bu sənindir. Mən çox da onu qəbul eləmirəm. Yəni o da bişirə bilər həmin yeməyi, sən də bişirə bilərsən. Amma adını qoymaqdan ki, söhbət gedir, adını ki qoyursan, onu ermənilər bəli, mənimsəyirlər, oğurluyurlar daha doğrusu. Musiqidə də, başqa şeylərdə də oğurluyurlar və bunun qarşısını almaq da mümkün deyil. Yəni bir musiqidir, deyək ki, Sayat Novanın bir əsəridir. Bunu Azərbaycan aşıqları da oxuyub, erməni aşıqları da oxuyub və sözlərini də dəyişdirib oxuyurlar və bunu oğurluq hesab eləmək çox da mənim nəzərimdə düzgün deyil. Yəni bu qarşılıqlı təsir nəticəsində. Qarşılıqlı təsir, bəli. Həmişə türk mədəniyyət, üstün mədəniyyət o biri mədəniyyətə təsir imkanları çox olur. Təsadüfi deyil ki, misal üçün erməni dilindən, türk dilindən keçən
kəlmələrlə bağlı böyük erməni alimi vardı. O da 37-də tutuklanmışdı. Hraqi Acaryan bizim 26-cı il qurultayında da iştirak edən şəxsdir. Və onun bir kitabı var. Mən o kitabı hazırlamışam. Həm də bizim doktora tezimizdə oldu tələbələrdən birində. 1902-ci ildə yazıb. Türk dilindən erməni dilinə keçən kəlmələr, yəni Qarabağ, Naxçıvan ləhcələrində təxminən belə bir adı var. Bu kitabda göstərir ki, həmin kitabda kəlmə-kəlmə Türk dilindən erməni dilinə 4262 kəlmə keçib. Bunun təsbit elədiyidir. Amma mənim nəzərimdə daha çox kəlmələr keçib. Ondan başqa 1727-ci ildən ta 1960-cı ilə qədər 2000-dən çox erməni əlifbası ilə türkcə əsərlər yazılıb. Yəni əlifba ermənicədir, türkcə əsərlər yazılıb. Və ermənilər bizim dildən təsirlənərək bizim dildə olan materialları öz əlifbalarında yazıb oxuyublar. Yəni onlar təsirləniblər. Yəni bizim üstün mədəniyyətimiz istər-istəməz buna təsir göstərir. Elə indinin özündə də Azərbaycan mədəniyyəti, türk mədəniyyəti erməni mədəniyyətinə, kültürünə, musiqisinə, hər şeyinə təsir eləyir. Və onu inkar eləyə bilməzlər bunlar ermənilər. Bunu da bəzən oğurluq şəklində eləyirlər. Bu yaxşı deyil. Oğurluq yaxşı deyil. Desək ki, bu Azərbaycan musiqisidir. Zeynəb xanlar oxuyub, ya Sara Qədimova oxuyub. Mən bunu götürüb bu şəkildə dəyişdirib qəbul eləyə bilərik. Amma bu götürür öz musiqisi kimi verir. Yəni istər-istəməz bundan sonra da belə şeylər olacaq. Amma çox da üzərinə getməyin. Amma buna hazır olmaq da lazımdır. Mən tərəfdarı deyiləm ki, üzərinə gedəsən ki, sən niyə bunu uğurladın? Demək, xoşuna gəlib götürüb oxuyursa, o bir növ sənin mədəniyyətinin yayıcısına çevrilir. Daşıyıcısına çevrilir. Yəni, belə bir şeydir. Qafar müəllim, siz bir alimin adını qeyd elədiniz Türk qurultayında iştirak edən. Ümumiyyətcə, Azərbaycan erməni, belə deyək də, xalqlar dostluğunun tərəfdarı olan insanlar varmı Ermənistanda? Olubmu? Tədqiqatlarınız varmı bundan bağlı? Araşdırmalarınızda rast gəlmisinizmi? Çoxdur. Yəni, bu sahədə bilirsiniz, erməni millətindən olan çoxlu insanlar var ki, özlərini türk mədəniyyətinə həsr eləyiblər və erməni olduqlarında bəzi hallarda unudublar. Amma erməni ola da dilə gətirənlər çoxdur. Həm siyasi arenada, həm ictimai həyatda, həm mədəni həyatda, ədəbiyyatda belə adamların olduqca sayı çoxdur və biz tədris prosesində də bəzən bu materiallardan istifadə eləyirik, tələbələrə təlqin eləyirik. Tədqiqatlarınızda bəs? Misal üçün, mənim yəni verilişdən qabaq da söyləmişdim. Biz Anastas Mikoyanı bir erməni olaraq, şovinist bir şəxs olaraq tanıyırıq. Hətta İliçdən İliçə, Ot İliçə, Do İliçə, yəni Vladimir İliç Lenindən Leonid İliç Brejnevə qədər hakimiyyətdə olmuş önəmli bir fiqurdur və şübhəsiz ki, Azərbaycana müəyyən zərərləri də dəyib ayrı-ayrı dönəmlərdə. Amma elə onun etirafları var ki, biz onlardan təbliğat mənasında istifadə eləyə bilərik. Məsələn, 1920-ci ildə o zaman ki, artıq Zəngəzurun, Qarabağın Ermənistana verilməsi məsələsi ortaya çıxanda Leninə yazdığı bir məktub var Mikoyanın. Məktub var. Həmin məktubda Mikoyan yazır ki, qətiyyən Zəngəzuru və Qarabağı Ermənistana vermək olmaz. Birincisi ona görə ki, neft bahçısından məhrum ola bilərik. İkincisi,
Aran Qarabağından məhrum ola bilərik və oradakı əhali acından ölər. Doğrudan da elədi. Yəni belə etiraflar var. Yəni bu Mikayanın təsbitidir, digərləri də var. 1918-20-ci illərdə mən tədqiq eləmişəm. Batum anlaşmasından sonra 4 iyunda Batum anlaşması olub. Osmanlı Türkiyəsi ilə Azərbaycan, Ermənistan, bir də Türkiyə arasında bir anlaşma imzalanıb. Bu anlaşmadan sonra Ermənistan bir heyət göndərib Türkiyəyə. Türkiyəyə bir heyət göndərib və onların içərisində olan şəxslər var. O şəxslər bir çox şeyləri etiraf ediblər ki, yəni biz yalnız Türkiyə ilə anlaşma şəraitində yaşaya bilərik. Və orada Ənvər Paşa ilə görüşərkən erməni heyəti xahiş eləyib ki, Azərbaycandan bizə buğda versinlər. Və o vaxt bilirsiniz ki, Bakı Fatihi Nuri Paşa buradaydı və Nuri Paşaya Ənvər Paşa öz qardaşı idi. Xahiş eləyib ki, ermənilərə taxıl verin və bu qəzetlərdə yer alıb. Yəni qəzetlərdə ayrı-ayrı yazarların, Sabah Gülyan var, onun yazısı var. Yer alıb ki, Azərbaycan bizi xilas elədi. Yəni belə şeylər var, etiraflar var və erməni dilini bilmək bu şeyləri ortaya çıxarmaq üçün bir vasitədir əslində. Belə şeylər çoxdur. Gələcəkdə bunlardan danışa bilərik. Yəni erməni ədəbiyyatında da, erməni siyasi fikrində də Azərbaycanla bağlı olumlu şeylər söyləyən adamlar çoxdur. Qafar müəllim, siz erməni dilini bilməkdən danışdınız. Siz özünüz çox gözəl bilirsiniz. Həm də belə deyək də Qərbi Azərbaycanlısınız. Bəli. Erməni dilini bilmək sizin qarşıdakı araşdırmalarınızda əlbəttə ki, dil bilgisi çox vacibdir. Necə düşünürsünüz? Yəni bu tədqiqatların uzun müddətli, belə davamlı, peşəkarcasına olması üçün dil bilgisi mütləq vacibdirmi? Şübhəsiz ki, dili bilmədən heç bir şey edə bilməzsən. Həm də bir şey mən deyim ki, bunu mən etiraf eləyirəm ki, erməni qaynaqlarında çox böyük əsərlər var. Yəni ermənicə olan qaynaqlar bizə çox böyük tədqiqatlar aparmaq üçün imkan yarada bilər. Yəni bilinməyən o qədər məsələlər var ki, yəni bir görürsən ki, bir adi bir yazıçıdır, ona o qədər də önəm vermirsən, bir hekayəsini götürüb oxuyursan və görürsən ki, nələr var. Misal üçün 1918-20-lərdə Ermənistanın İçişləri Bakanı, yəni Daxili İşlər Naziri, həm də Müdafiə Naziri olan Ruben Ter Minasyan adında bir Daşnak partiyasının üzvü olan, biraz da şovinist ruhlu bir adam 7 ciltlik kitab yazıb. 7 ciltlik kitab yazıb, onun birinci cildini mən tərcümə eləmişəm və çox böyük etiraflar var. Yəni biz indiki deyək ki, ermənilərlə bağlı ermənilərin terrorist xarakteri, apardıqları üsyanlar, yəni apardıqları o çete fəaliyyətləri falan, onu ortaya qoymaq üçün material axtarırıq ki, deyək ki, Georg Çavuş nə iş görüb, Andranik nə iş görüb, 19-cu əsrdə o üsyanların başında dayanan adamların hansı cinayətləri var. Bu birinci cildində, kitabın adı da belədir, bir erməni devrimçinin xatirələri. Bu birinci cildində bunları hamısını etiraf eləyib. Yəni terror fəaliyyəti, silah qaçaqmalçılığı və bu göndərilmiş adam olub Daşnak Partiyası tərəfindən gəzərgi üzv olaraq, üyə olaraq göndərilib və bunları yazıb. Birinci cildində bunları etiraf edib 1899-1904. O sonraki dövrdə də, sonraki erməni cinayətkarlığının sonraki elə bil ki, bəlgələri ortaya qoyulub. Və bu çox önəmlidir ki, biz ittiham eləyəndə erməniləri
terrorda, qanda, yəni cinayətlər törətməkdə etiraf eləyəndə ermənilərin bu qaynaqlarından istifadə eləməliyik. Mənim bir çalışmam da var idi bir vaxtlar. Erməni cinayətləri ermənilərin dilindən. Bir var ki, mən söyleyeyim, bir Azərbaycan türkü, bir Türkiyə türkü desin ki, ermənilər quldurdular, bunu etdilər. Bir də var ki, ermənilərin özləri etiraf edir. Onun effekti daha yaxşı olar. Şübhəsiz ki, dili bilməyin burada əhəmiyyəti böyük olacaq. Qafar müəllim, mən qeyd elədim, siz Qərbi Azərbaycanın Amasya rayonundan, Çaxmaq kəndindənsiniz. Son dövrdə, xüsusilə də 44 günlük müharibədən sonra Qərbi Azərbaycan mövzusu çox müzakirə olunur, araşdırmalar gedir, kitablar yazılır. Ümumiyyətcə bu görülən işlərə münasibətiniz necədir? Yəni sizcə daha da mütəşəkkilmi olmalıdır? Necə baxırsınız bu hadisələrə? Bilirsiniz, mən belə baxıram ki, mən bu proseslərin içində olmuşam vaxtilə də onlardan bəhs eləməyəcəm. Bu prosesləri başladanlardan biri də mən olmuşam. Yəni bu ideyadır. Bu bir ideyadır. Qərbi Azərbaycan, biraz öncə də dedim ki, Qərbi Azərbaycanın, indiki Ermənistanın ermənilərə heç bir aidiyyatı yoxdur. Yəni orada baxsan yer yurtları, yəni hər şey, bütün dağı, dərəsi, hər şeyi Türkə aid bir məskəndir. Burada indi zaman içərisində tarixi proseslər, siyasi proseslər, hərbi proseslər ona gətirib çıxarıb ki, ermənilər gəlib indi orada yaşayırlar və biz yoxuq orada. Amma bu dönüş ideyası həmişə olmalıdır. İnsanın vətəni, mənim indi biraz xatırlatdınız, mən orada doğmuş, böyümüş insanların biriyəm və o mənim üçün hər gün yada düşən bir yerdir, yəni xatırlanacaq bir yerdir. Bu ideyadır. Bu ideyanı yaşatmalıyıq. İdeyanı yaşatmaq üçün də bəzən biz yəni kənar şeylərdən uzaq durmalıyıq. Yəni bəzi hallarda eyfariyada qapılmamalıyıq, reallıqlardan da barışmalıyıq. Amma bu ideya yaşadılmalıdır. Onu yaşadanlara mən təşəkkür eləyirəm və həmişə də kömək eləmişəm, yəni belə adamlara kömək eləmişəm və ən azından heç vaxt mane olmağa çalışmaram. Yəni bir zamanlar bu ideyanın daşıyıcıları biz olmuşuq, indi onlardır, gələcəkdə başqaları olacaq. Əsas odur ki, müqəddəs bir ideyaya doğru gedirik və öz doğma torpaqlarımıza qayıtmaq üçün mücadilə etməliyik. Qafar müəllim, siz əvvəldə də qeyd elədiniz ki, sizin jurnalistlik fəaliyyətiniz olubdur. Necə düşünürsünüz? Cəmiyyətə sözü daha çox akademik səviyyədəmi, yoxsa jurnalistlik səviyyədəmi tez çatdırmaq mümkündür? Akademik səviyyədə bu şeydir, elmdir, samballı bir şey ortaya qoyulmalıdır. Hər cümlənin arxasında fakt, dəlil olmalıdır və bunun bu elmdir. Yəni bunu jurnalistika ilə, publistika ilə qarışdırmaq lazımdır. Amma mən jurnalist kimi fəaliyyətim olub, həm 90-cı illərdə, həm ondan sonraki da elə indi də mən jurnalistlik fəaliyyətini davam edirsiniz. Və təbii ki, mənim yazılarım Türkiyə qəzetlərində yoxsa Azərbaycan qəzetlərində? Türkiyədə də yayınlanır, burada da. Burada da, Azərbaycanda da ayrı-ayrı mətbuat orqanlarında. Ya hətta mən indi Xalq qəzetinin Türkiyə təmsilçisi olaraq gedirəm. Yəni burada da yazılarım gedir, elə Xalq qəzetində, başqa yerlərdə yazılarım gedir. Mən dayandırmamışam, paralel şəkildə aparıram. Jurnalistika gündəlik olaraq insanları maarifləndirmək və onları Azərbaycanın və Azərbaycan olması başqa bir dövlətin də olsa, o proseslərinə kökləmək aracıdır və gündəlik olaraq
jurnalistika ilə məşğul olmaq təbliğatımızda önəmli rol oynamalıdır. Mən jurnalistikanı ayırmıram elmdən, amma elm biraz fərqlidir. Bu ciddiyyət tələb eləyir. Jurnalistikada publisikadır, yaza bilərsən, emosional şeylər də yazıb təsir eləyə bilərsən. Gündəlik proseslə bağlı da ola bilər. Proseslərə münasibətini göstərə bilərsən. Bu da, yəni ikisi də müqəddəs işdir. Qafar müəllim, biz sizin belə deyərdim 70 illik yubileyiniz ərəfəsindəyik. Bu münasibətlə sizi təbrik eləyirik. Sizə Çox can sağ olun. sağlığı arzulayırıq və istəyirəm belə bir sualla əslində verilişimizi bitirək. Həyat yolunuzda dəyişməyən bir prinsip varmı ki, bu gün də o qərarlarınız onun üzərində qurursunuz? Bilirsiniz, prinsiplərimiz yəni bizim millətə xidmətdir. Yəni millətimizə xidmətdir və heç vaxt prinsiplər dəyişməz. Yəni mən özümü dərk eləyəndən, yəni bir türk kimi özümü hiss eləmişəm. Çünki sərhəddə doğulmuşam və mən hətta bir dəfə yazmışdım ki, biz o zaman pəncərələrimizi açıq qoyduq ki, Türkiyədən bir türklük havası gəlsin və mən Sovetlər dönəmindən gedirsiniz. Sovetlər dönəmində. Yəni belə bir prinsipimiz var ki, biz yəni heç kəsdən də, heç bir millətdən də əksik millət deyilik. Hamısından üstünük. Çünki Atatürk'ün bir sözü var. Deyir, mənim ən böyük üstünlüyüm türk olmağımdır. Bizim ən böyük üstünlüyümüz bu millətə sahip olmağımızdır. Yəni bu millətdən olmağımızdır. O açıdan yəni o prinsiplər dəyişmiş. Şübhəsiz ki, indi həyati prinsiplər də var. Yəni barışmazlıq var, məsuliyyət var. Bunlar yəni zaman içərisində formalaşan prinsiplərdir. Yəni biraz elmi, biraz publisistik, biraz siyasi məsələlərə münasibətdə bizim prinsiplərimiz dəyişmir, dəyişməyəcəkdir. Qafar müəllim, çox təşəkkür edirəm maraqlı söhbət üçün. Bir daha təbrik edirəm yubileyinizi. Çox sağ olun, Can sağlığı mən də arzulayıram. minnətdaram. Yaradıcılıq işlərinizdə uğurlar arzulayıram. Bundan sonra daha fəaliyyətinizin möhkəmlənməsini, daha da davamlı olmasını diləyirəm. Çox sağ olun. Son söz olaraq buyurun. Nə demək istəsəniz? Çox minnətdaram studiyaya dəvət elədiyinizə görə. Mən də sizin yəni TV1 televiziyasını uğurlu addımlar atacağına inanıram və gələcəkdə də sizlə həmişə əməkdaşlıq eləməyə özümü hazırlayacağam. Çox sağ olun, təşəkkür Sağ olun, edirik. sağ olun. Əziz tamaşaçılar, biz bugün Qafar Çaxmaqlı ilə görüşdük. Onun bir çox istiqamətlərdə yaradıcılığından danışdıq, ermənişünaslığın istiqamətlərindən danışdıq. Təşəkkür edirik bizi dinlədiyiniz üçün. Sağ olun, gələn görüşlərə qədər.